kəndin içindəyik. Gedirəm evimizə. Evimizə. Ya bizim dərəmiz. Yol gedirdi. Qoy, bura baxaq, görək. Mama həmişə gəl burada. Paltar yurdu. Dərədə. Çayda, ama bax, çay bax, oradan gedirdi əvvəllər. Çay əvvəllər oradan gedirdi. İndi yatağım dəyişibdir. Bax, o tərəfdə dəyirman daşı var idi o. Yadıma gəlir. Hava da qəşəkdir, gün çıxır. Sər-sər hava yaxşı idi, sonra duman çöktü. İndi yenə hava sinir, duman çəkilir. Hə, dərəmizlə gedirəm. Dərəmizlə gedirəm. Gözəl başdı belə. Hacı müəllim gəlin evdə. Pəkənləri. Dərədə nə tərdi dərə, dərə düzlənifdir. Buradan yol var idi, yadıma gəlir. Buradan yol var idi, o tərəfə çıxırdı Xəzəmgül tərəf. Burada da bizim dərə. Çıxıram qapıya. Allahım günlə şükür. Çıxıram qapıya. Orada da mamum vannasıdır. Qalıb burada, burada. Burada bizim ünvanlıq idi. Yadıma gəlir.